Xanım Zəhranın bir duası var. Nə qəşəng duadır bu dua. Azama öyrədir ki, necə dua eləyin. Deyir, Allahümmə, bilirsiniz bu dua hansı gündür? Xanım Zəhra bu duanı cümə axşamları eləyərdi, 4-cü gün. İstəsəz eləyin bu duanı, qəşəng duadır. Deyir, Allahümmə əynə. Allah mənə kömək elə, Xanım Zəhra deyir. Niyə, nə istəyirsən? Əla şükrikə. Kömək elə sənə şükr eləyim. Zikrikə. Kömək elə zikr eləyim. Və taatikə. Kömək elə itaat edeyim. Və ibadətikə, bir rəhmətikə, ya ərhəmər rahimin. Allah kömək elə mənə. Dua eləyə biləyim, ibadət eləyə biləyim, itaat eləyə biləyim. Məgər sənliydi, məgər mənliydi. Allah izin verməsə məgər itaat eləyə bilərik. Allah bir anda əlimizdən hər şey alır, hər şeyi.